Xəbər verdiyimiz kimi müğənni afət fərman qızı oğlu Hüseynə toyşənliyi keçirib. Milli Az xəbər verir ki, sənətçi rəngarəng səhər verilişində məclisdə aralarında narazılıq yaranan sənətçilərdən danışıb. O həmin müğənnilərin adlarını çəkib. Toyda bir neçə həmkarımla aramızda narazılıq yarandı. Səhəri günü məni bloka atanlar da oldu. Hətta Mənzurum Soyevi ilə qırışdıq. Onu saçlayacaqdım. Sevir İskəndərli ilə davam oldu. Video paylaşanda onları tağ edə bilmirdim. Bütün toyda iştirak edən həmkarlarıma təşəkkür edirəm. Onlar hər zaman məclislərimdə yuxarı başda olan adamlardır deyə afət bildirib.